Bir araşdırma 18 yaşlı qızın ölüm səbəbləri ilə bağlıdır. Dənizkənarı Milli Park ərazisində gənc qız dənizə düşüb. Dərhal hadisə yerinə cəlb edilən xilas edicilər qızın meytini aşkar edərək sudan çıxarıblar. Bakıda gənc qız dənizdə boğulub. Hadisə gecə saatlarında Dənizkənarı Milli Parkda qeydə alınıb. Beyləqan rayon sakini 18 yaşlı Məmmədova Həmidə Ramiz qızı dənizə düşərək batıb. Mərhumun meyiti Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən sudan çıxarılıb. Hadisə yerində prokurorluq və polis əməkdaşları araşdırma aparıb. Fövqəladə Hallar Nazirliyi də Dənizkənarı Milli Parkda baş vermiş hadisə ilə bağlı məlumat yayıb. Nazirliyin böhran vəziyyətlərində idarə etmə mərkəzinə daxil olmuş məlumata əsasən Bakı şəhəri Səbail rayonunda ən yaxınlıqdakı xilas etmə məntəqəsindən 1,5 km aralı nəzarətsiz ərazidə bir nəfər özünü dənizə atıb. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin dalğıc xilas ediciləri hadisə yerinə cəlb olunub. Xilas edicilər Məmmədova Həmidə Ramiz qızının meyitini batdığı yerdən çıxararaq aidiyyəti üzrə təhvil verib. Hazırda gənc qızın ölümünün təfərrüatlarını Səbail rayon prokurorluğu araşdırır.